Azərbaycan Beynəlxalq Təhsil Mərkəzi İctimai Birliyi nəyə hədəfləyir? Azərbaycan Beynəlxalq Təhsil Mərkəzi Azərbaycan Respublika Dövlət Neft Şirkətinin grant layihəsi ilə yaranır. Bu Beynəlxalq Təhsil Mərkəzi əslində Azərbaycanda beynəlxalq təhsil praktikasının gətirilməsi, beynəlxalq kurikulumdan təhsil verən məktəblərin Azərbaycan məktəblərinə inteqrasiyası və Azərbaycanda yeni bir təhsil formasının yaradılması üçün yaranıb. Müxtəlif ölkələrin, müxtəlif standartlarla işləyən məktəblərin Azərbaycana gətirilməsi. Məqsəd əsas budur. Yəni bu SOCAR'ın təhsil layihəsində layihəsi deyil. Bu layihə Azərbaycan Beynəlxalq Təhsil Mərkəzinin ideya olaraq layihəsidir və SOCAR buna grant ayırıb. Və amma həm də siz SOCAR'ın vitse prezidenti kimi həmin beynəlxalq mərkəzin idarə heyətinin o beynəlxalq mərkəz mərkəzin sədriyəm, idarə etmə heyətinin sədriyəm. Eyni zamanda da SOCAR'ın vitse prezidentiyəm. SOCAR siz bilirsiniz ki, hər zaman təhsilə böyük önəm verir. Hər zaman SOCAR yeni nəslin yetişdirilməsində, gənclərin yaxşı təhsil almasında maraqlı olub. Və mən sayıram ki, belə də olmalıdır. Biz qarşımızda çox böyük ambisiyalı planlar qoymuşuq. Və bu planların həyata keçirilməsində hökmən yeni, düşüncəli, müasir biliklərə, müasir texnologiyaları mənimsəmiş gənclər olmalıdır. Və bu gəncləri də yetişdirmək lazımdır. Mən müəllim ailəsində böyümüşəm və bir şey bilirəm ki, təhsil ümumxalq, cəmiyyətin problemi olmalıdır. Və ona görə də əgər söhbət təhsildən gedirsə, və yaxud əgər biz SOCAR'ın gələcəyindən danışırıqsa, təhsilsiz gənclər yetişdirmədən bu yeni layihələrin həyata keçirilməsi qeyri-mümkün olacaq. Bu zaman Beynəlxalq Təhsil Mərkəzində məktəblər mi nəzərdə tutulur, yoxsa sadəcə olan özəl məktəbləri bir araya gətirmək? Yox, əvvəl məqsədimiz yeni məktəblərin yaradılması idi. Beynəlxalq Təhsil Mərkəzi yarananda biz Britaniya standartları ilə fəaliyyət göstərəcək bir məktəb yaratdıq. Deməli, bugün fəaliyyət göstərir artıq məktəb. Məktəbə qədər təhsildən orta məktəb təhsilinə qədər. Yəni, siz bilirsiniz ki, beynəlxalq təhsil praktikasında məktəbə qədər təhsil, ibtidai təhsil və orta təhsil bir kompleksdə baxılır. Və bizdə də bir məktəb yaratdıq. Məktəb, hədəfimiz həmən məktəbin IB sertifikatının tələblərinə uyğun işinin qurulması, bir də Britaniya standartlarının tələblərinə uyğun işin qurulması. O məktəbi yaratdıq. Siz bilirsiniz ki, artıq məktəb fəaliyyət göstərir. 320 uşaq orada məktəbdə var, onların 60 nəfəri məktəbə qədər təhsildədir və 5-ci sinifə qədər də bugün orada məktəbdə şagird var. Məktəb tam Britaniya standartları ilə çalışır. Məktəbin rəhbərliyi və müəllimləri xaricdən dəvət olunmuş British standartına malik olan müəllimlərdir. Və məktəbdə hər sinifdə iki müəllim çalışır. Bir yerli müəllim, bir də əcnəbi müəllim çalışır. Məqsəd də məktəbdə oxuyan uşaqların beynəlxalq sertifikata, beynəlxalq atestat almasıdır. Və bu məktəbi yaratdıq. Ondan sonra dövlətlər arası razılıq əsasında Azərbaycanda bir Fransız məktəbinin yaradılması ideyası ortaya çıxdı. O məktəbin təsisçilərindən biri Beynəlxalq Təhsil Mərkəzidir. Beynəlxalq Təhsil Mərkəzi Heydər Əliyev Fondu və bir də Fransa səfirliyi ilə birlikdə
Bakı Fransız Məktəbini yaratır. İndi bu məktəbdə 31 uşaq Fransız təhsil sisteminin standartlarına uyğun təhsil alır. Məktəbin direktoru Fransızdır, müəllimlər Fransızdır və o məktəb bizim ikinci layihədir. Bu məktəblərin idarə olunması maliyyə cəhətdən bu neft şirkətindən mi alınan qrantlar hesabına müəyyənləşir yoxsa təhsil haqqları hesabına? Deməli məktəblərin yaradılması neft şirkətinin qrantı hesabına yaradılıb. Ancaq həmin məktəblərin özləri yaranandan sonra artıq pullu məktəblərdir və özü özünü saxlamalıdır. Bax bu zaman onda yenə də yəni imkanı ailə, Azərbaycanda imkanı ailənin onsuz da təhsil seçimi genişdir. Yəni ölkədə bir neçə özəl məktəblər var, yüksək təhsil verən. Və neft şirkətinin dəstəyi ilə qrant hesabına yaradılan məktəbin orta təbəqəyə, yəni aylıq əmək haqqı 500-700 min manat olan ailəyə nə xeyri olacaq? Yox, əgər siz nəzərdə tutursunuz ki, imkansız ailələrin uşaqlarının təhsili necə olacaq? Bunun üçün dövlətin proqramı var və təhsil nazirinin məktəbləri var və o məktəblər də təhsil verir və orada hamı oxuyur. Bu, sadəcə ölkədə fəaliyyət göstərən beynəlxalq məktəblərin çox yüksək qiymətlərinin aşağı salınmasına yönəlmiş bir ideyadır. Yəni, bugün Azərbaycanda fəaliyyət göstərən ingilis məktəbləri, IB sertifikatı ilə çalışan məktəblər, məktəblərdəki qiymət bugün Bakı İstedadlar Məktəbində bir uşağın təhsil haqqı o məktəblərdəki təhsil haqqından təqribən 3 dəfədən də çox aşağıdır. Yəni, fikrimi sizə çatdıra bildim mi? Beynəlxalq Təhsil Mərkəzinin Bakı İstedadlar Təhsil Kompleksi, bayaq dediyim ingilis məktəbi. Həmin məktəbdə təhsil haqqı digər analoji məktəblərdəki təhsil haqqından 3 dəfədən çox aşağıdır. Məsəl üçün, TİSA-da 30 minə yaxındır təhsil haqqı. Oxford-da 12 minin üstündədir illik. Amma bizdə 5500, 6000, orta təhsil 7000. Yəni, Azərbaycanda orta təbəqənin illik 5000, 6000 ödəmə imkanları var mı? Necə görürsünüz? Mən o təbəqəyə görə bu məktəb açılmayıb. Bu məktəb, məsəl üçün, açılıb beynəlxalq təhsil sistemi ilə inteqrasiya olunmaq üçün. Bu məktəbin ideyası, bunun siyasəti, proqramı tamam ayrıdır. Siz deyən ideyaya uyğun deyil. Yəni, bu məktəb imkansız adamlar üçün açılan məktəb deyil ki, siz deyəsiniz ki, biz imkansızlar üçün. Amma burada bir dənə məsələ var ki, bu məktəbin siyasətində bir məsələ var ki, 10% istedadlı uşaqlar seçiləcək bütün respublikanın ərazisində hər il və onların içərisində 10% uşaqlar pulsuz həmin məktəbdə oxuyacaq. Məktəb pulsuz olmayacaq yəni. Dünyanın heç yerində pulsuz təhsil belə şey yoxdur. Təhsilin pulunu kimsə ödəyir. Bu 10%-də ya SOKAR-ın qrantı hesabına olacaq, ya məktəbin özünün qazancı hesabına olacaq. Amma o uşaqların, hansı ki siz deyirsiniz, imkansız və istedadlı uşaqların 10% şagirdlərin 10%-i həmin uşaqlar olacaq, onlar da pulsuz oxuyacaq. SOKAR-ın qrantından başqa təhsil mərkəzləri də yarana bilirmi? Yoxsa yalnız beynəlxalq təhsil mərkəzi özü bir təhsil, yəni bir layihədir. Onun müxtəlif məktəbləri var. Məsəl üçün, siz bilirsiniz ki, indi ingilis məktəbini dedim, fransız məktəbini dedim. Sonra biz bir türk məktəbi yaratmaq istəyirdik. Yəni, burada ancaq fransız, ingilis məktəbindən söhbət etmək. Biz bayaq, mən dedim ki, bütün dünyada olan qabaqcıl təhsil sistemlərinin Azərbaycana gətirilməsidir ideyamız. Bunun üçün bir türk məktəbi gətirmək istəyirdik. Rus məktəbi artıq yaratmışıq. Alman məktəbini gələcəkdə yaratmaq istəyirik. Çin məktəbini yaratmaq istəyirik. Yəni planımızda, hədəfimizdə var.
Türk mektebini yaratmak istedik. Bakı'daki Türk mekteplerin müracaat elediler ki, siz niye Türk mektebini yaradırsınız? Biz gayri hükümet teşkilatı, biz de gayri kamersiye teşkilatıyız. Siz de gayri kamersiye ve gayri hükümet teşkilatısınız. Belki biz birleşek sizinle Azerbaycan Beynelxalq Təhsil Mərkəzinin daxilinde faaliyet gösterir. Anlaşma protokolu imzaladı. Bəli, o vaxtki çağır gedim. İndi çağır gedim yoxdur, çağır gedim. Azərbaycan Beynəlxalq Təhsil Mərkəzinin daxilində fəaliyyət göstərən Azərbaycan Beynəlxalq Təhsil Kompleksidir. Artıq yəni adı da dəyişir. Azərbaycan Beynəlxalq Təhsil Kompleksidir. Və çağır gedimin məktəbləri ki, hansı ki var idi, Bakı Özəl Türk Lisi, Dədə Qorur, onlar Azərbaycan Beynəlxalq Təhsil Kompleksinin tərkibində fəaliyyət göstərən Bakı Məktəbi, Dədə Qorqud Məktəbi, Mingəçevir Məktəbi, Şirvan Məktəbi, Lənkəran Məktəbi, Ağdaş Məktəbi, Sumqayıt Məktəbi, Gəncə Məktəbi və ilaxır. Yəni artıq o məktəblər də hamısı Azərbaycan Beynəlxalq Təhsil Kompleksinin tərkibində fəaliyyət göstərən məktəblərdir. Xanım, təbii sualım əslində birbaşa sizə, yəni bu sualın cavabını Çağır Gətimin köhnə adıyla desək, rəhbəri daha dəqiq cavablandırardı, amma bəlkə sizin də bir cavabınız olar. Kommersiya cəhətdən Çağır Gətim özünü doğrudan bir biznes struktur kimi yanaşsaq, yəni onun hər zaman qəbul sarıdan problemi olmuyor, hər zaman tələbat olub bu məktəblərə və təhsil haqqı da yetərincə cəlbedici rəqəmlərdir. Yəni, bax, bu məktəbin marağı nə idi ki, özünün bilmək, belə deyək, əldə etdiyi gəliri kiminləsə bölüşməyə fikrinə düşdün? Mən bilmirəm sizdə haradandır bu məlumat, yoxlamışsınız yoxsa yoxlamamışsınız deyirsiniz. Çağır Gətim də qeyri-hükumət və qeyri-komersiya təşkilatıdır. Azərbaycan Beynəlxalq Təhsil Mərkəzi də qeyri-komersiya və qeyri-hükumət təşkilatıdır. Bizim təşkilatların orada kommersiya fəaliyyəti və kommersiya məqsədi, gəlir gətirmək, gəlir qazanmaq məqsədimiz yoxdur. Bu sadəcə bir layihədir, təhsilə yönəlmiş layihədir. Və siz deyirsiniz ki, o kommersiya cəhətdən özünü doğrultmuşdur. Onun maliyyə rəqəmlərini mən görmüşəm. Kommersiya cəhətdən necə yəni özündür? Uşaqlardan aldığı təhsil haqqını tam məktəbə və məktəbin fəaliyyətinə xərcləyən bir qurumdur. Yəni, oradan pul götürsün, qazan götürsün, ayrı sahəyə yönəlsin, bu, o məktəblərin fəaliyyətində yox idi, bugün də yoxdur. Və Azərbaycan Beynəlxalq Təhsil Mərkəzi də o tipli bir qurumdur. Ona görə də burada ki, biz fikirləşək ki, bunun kommersiya məqsədini, kommersiya cəhətdən özünü doğruldu, biraz yanlış olar. Bəli, bu məktəblər özləri, özlərini tam dolandırırlar. Azərbaycan Beynəlxalq Təhsil Mərkəzinin digər məktəbləri də artıq, bax, mələki təzə açılıb, artıq özünü dolandırmağa başlayıblar. Keçmiş Çağır Gətimin məktəbləri də özlərini dolandırırlar. Amma orada bir məsələ də var. Məsəl üçün, Bakıda qiymət, siz dediyiniz kimi, kifayət qədər aşağı rəqəm deyil. Yox, yüksək mən bayaq sizə dedim, 30 mindir. O yüksək rəqəmdir, heç xaricdə o rəqəm yoxdur. Amma 7000, 6700 bu yüksək rəqəmdir. Amma kifayət qədər normal rəqəmdir. Çağır Gətimin Bakıdakı məktəbi tutaq ki, o rəqəmin altındadır. Amma Ağdaşdakı məktəb o rəqəm altında deyil. Qubadakı o rəqəm altında deyil, Lənkərandakı, çünki oradakı yaşayan əhalinin o məktəblərə verməyə o qədər pulu yoxdur. Və ona görə də biz hansı siyasəti həyata keçirik? Bakıdakı qiymət, şagird yığılan puldan bir hissəsini Ağdaşdakı məktəbə, bir hissəsini Qubadakı məktəbə, bir hissəsini Lənkərandakı məktəbə xərcləyirik ki, o məktəblər dotasiyayla artıq işləyir. Aydın da. Və bu zaman Beynəlxalq Təhsil Mərkəzindən daxilinə keçməklə keçmiş Çağır Gətim. Özümüz maliyyə müstəqilliyini saxlayır. Nə qazandılar və niyə keçdilər? Biz Türk məktəbi açmaq istəyirdik. Yəni, bizim məqsədimiz vardı ki, həm də Türk kurukulumuna işləyən məktəblər açıq.
Bu işe başlayanda Çağrı Gətin bize müraciət elədi ki, siz niye Türk məktəbi açırsınız? Var, biz öz məktəblərimizi elə birləşək istəyirik. Məqsədimiz nədir? Azərbaycanda təhsil sistemini normal təhsil vermək uşaqlara. Eğer məqsədimiz budursa ve biz buradan komersiya məqsədi güdmürüksə, buradan pul kazanıp, zavod, fabrik, ayrı şeyler tikmeye məqsədimiz yoksa, yalnız o pulu təhsilə sərf eləməkdirsə, aslında Sokar'ın ayırdığı grant da ona yönelir. Ve biz niye birleşmiyoruz? Onlar Azərbaycan Beynəlxalq Təhsil Mərkəzinin altında birleşirler ve bir neçə ayda artık fəaliyyət göstərirlər. Normal da fəaliyyət göstərirlər. Bakıdakı qiymətə təsir edəcək mi? Nə qiymətə? Xüsusilə Çağrı Rəhmin təhsil haqqını. Yox, biz hər il hesablayırıq. İlin axırında hesabatını bizim nizamnama elədi ki, biz hər il onların hesabatını alırıq və gələn ilin planını təsdiq edirik. Bizim yenə mən deyirəm ki, orada qazanç məqsədimiz yoxdur. Əgər illik hesabatı dinləyəndə görürük ki, o pul o fəaliyyətə təhsil üçün tam yetərlidir, onu artırmağın əhəmiyyəti nədir ki? Bəs digər, məsələn, verici skullar, digər məktəblər var. Bahadır. Onlar da gələcəkdə perspektiv var mı beynəlxalq təhsil mərkəzində birləşsinlər? Yox, elə bir hədəfimiz yoxdur. Biz elə bir qarşımıza məqsəd qoymamışıq ki, British School'u özümüzə birləşdirək. Nə məqsəd? O məqsədimiz yoxdur. British School var idi, Oxford var idi, TISA var idi, biz Beynəlxalq Təhsil Mərkəzini yarattık. Niyə yarattık? Bayaq size dedim ki, qiymətlər çox yüksək idi, onlar komersiya təşkilatlarıdır, onlar qazanç götürmək istəyirlər. Azərbaycan Prezidenti Cənab İlham Əliyev, siz bilirsiniz ki, hələ bir 10 il bundan qabaq elan elədi ki, biz neft kapitalını insan kapitalına çevirəcəyik. Bu istiqamətdə Sokar'ın bu layihəsi düşünürəm ki, Cənab Prezidentin dediyi neft kapitalının insan kapitalına çevrilməsi istiqamətindəki bir işdir. Xəlmən, bəs Beynəlxalq Təhsil Mərkəzinin yaratdığı məktəblər, yəni Türk məktəbləri artıq var bölgələrdə və digər dediyiniz ki, İngiliz, Böyük Britaniya tədris sisteminə uyğun, Fransa tədris sisteminə və digər inkişaf etmiş ölkələrin tədris sisteminə uyğun məktəblərin bölgələrdə də açılması planlaşdırılır mı? Yəni, gələcəkdə belə bir hədəfimiz? Əgər tələbat olacaqsa, əlbəttə ki, biz birinci növbədə bugün fikirləşirik ki, bölgədəki istedadlı uşaqlar, bayaq siz deyirdiniz məsəl üçün, istedadlı uşaq əgər varsa o nəzarətdən kənarda qalmasın, o təhsildən kənarda qalmasın. Yalnız mənim maddi imkanım yoxdur deyə, amma yaxşı, istedadlı, perspektivli uşaqdırsa, biz onu harda olmağından asılı olmayaraq tapıb, gətirib bu məktəbdə pulsuz oxudaq. Birinci, yəni bu artıq birinci etapda bunu eləməliyik. Və gələcəkdə əgər tələbat olarsa ki, tutaq ki, bunu Sumqayıtda açmaq, niyə də açmıyor? Və ya Gəncədə. Hər şey tələbata baxır və bizim imkanlarımıza. Biz daim Sokardan buna görə grant almayacaq. Və ya daim kimdənsə buna görə grant almayacaq. Məktəblər özü-özlərini dolandırmalıdırlar və məktəbdən əlavə qalan vəsaiti həmən məktəblərin inkişafına yönətməli. Bax, deyirsiniz, Çağrı Gətim də əvvəllər qazanan vəsaiti digər məktəblərin açılmasına sərf edib. Lakin o məktəbdən qazandığı ilə şokolad fabrika açmıyor, məsəl üçün. Fikrim aydındır mı sizə? Yəni, bu komersiya təşkilatı deyil. Qeyri-hökumət və qeyri-komersiya təşkilatıdır.